Yeni ayda və əlbəttə ki, yenidən qarşınızdayıq. Günə davam deyirik, dəyərli izləyicilər. Xoş gördük hər birinizi. Salamlayıraq sizi, yeni aya başladıq. Bəli, mart ayının 1-də 2024-cü il tarixində qarşınızdayıq. Təbii ki, günə davam deyiriksə, 492-16-83 şəhər telefonlarının zəng vurmaq üçün də telefonlarımız artıq aktivdir. İrəliyən dəqiqələrdə çox maraqlı mövzularda söhbətimiz olacaq. İndidən zəng vuraraq qeydiyyata düşə bilərsiniz. Təbii ki, mövzudan da danışacağıq sizə. Çünki quru meyvələrin orqanizmimizə faydasından və ziyanından danışacaq. Quru meyvələrə qarşı olan maraq getdikcə artmaqdadır. Bəli, çünki xüsusi aparatlar var, bəli. Alırlar evdə hər bir kəs özü üçün meyvəsini alır, doğrayır, qurudur. Amma bunu nə qədər tüketməliyi, nə qədər artıq olsa bir o qədər ziyan verirmi, yoxsa bunun xeyri var? Çünki Elnur, biz bilirik ki, quru meyvələrin kalorisi normal, yəni təzə meyvələrin kalorisinə nisbətdə daha çoxdur. Və bunu əlbəttə ki, dietoloqumuzla müzakirə edəcəyik ki, Elnur demiş, nə qədər yemək olar gün ərzində, neçə ədəd, neçə dilim quru meyvə bizim sağlamlığımız üçün ziyanlı deyil, faydalıdır. Bununla yanaşı. Bununla yanaşı. Şüuraltı düşüncələrimizin həyatımıza təsirindən danışacaq. Diqqətiniz bizdə olsun, maraqlı mövzulara toxunacaq. Şüuraltı düşüncələrin nə olduğunu bilmək istəyənlər, təbii ki, verişimizi izləyə bilərlər və maraqlı mövzularla, müzakirəmizlə siz də bəhrələnə bilərsiniz. O ki, qaldı ilk dəvət edəcəyimiz qonağımıza Nübar təqdim etsin. Yeni ay dedik, boşuna demədik. Yeni ayda insanların yeni ümidləri olur, yeni planları olur, yeni arzuları olur. Və təbii ki, bunları icra etmək üçün ulduzlar bizə nə deyir, doğum xəritəmiz bizə nə deyir, yüksələn bürcümüz bizə nə deyir, bunları Aytən Salami ilə müzakirə edəcəyik. Xoş gəlmişsiniz, hər vaxtınız xeyir olsun. Aytən qarım, astrologumuz, buyurun, gəlin, salamlayırıq sizi. Bugün də çox maraqlıdır. Ümumiyyətlə, bax, deyim sizə, fevral ayının sonuncu günü mənim üçün bir balaca soyuq görsənir. Mart ayının biri isə artıq isti sayılır mənim üçün. Bu mənim ruhu düşüncəmdir, beynimin düşüncəsidir. Mən bilmirəm, niyə görə belədirsə. Deməli, mart ayının biridirsə, artıq mən bilirəm ki, Noruz bayramı gəldi, bayramlar gəlir, istilər düşür artıq. Və bunu nə ilə bağlaya bilərik biz? Baxın, öncəliklə tamaşaçıları salamlayıram. Gününüz xeyirli olsun. Belə deyim sizə, mart ayı əslində Qoç bürcü ilə başlayır. Astrologiyada ilin başlanğıcı, təbiətin oyanışı Qoç bürcü iləndir. Yəni, əsl enerjilər, belə deyim, o qaynama enerjisi, o enerjimizin artmasına səbəb olan mart ayı və Qoç bürcüdür. Yəni, o fevral ayı, o soyuqluğu, çünki, belə deyim, fevral artıq 12-ci bürcü, balığı təmsil edir. Və balıqla hər şey, balıq içə çəkilmə, inzivaya çəkilmə, arxa planda qalma, artıq sükut deməkdir. Yəni, insanlarda bir pasivləşmə halı gedir fevral ayında. Artıq mart ayına, çünki biz yeni enerjilərə adaptasiya oluruq, yeni bir dövrə giririk və ona görə də qoçla da bu enerjilər artıq başlamış olur. Dərhal başlamış olur. Onu gəlin eləşin, çünki elə sizə suallarımız da var. Və bu suallarla bağlı təbii ki, Nübarın da bu sahəyə biraz marağı daha çox olduğundan, təbii ki, Nübarın suallarını daha çox sizə təqdim edəcək ki, siz də o cavabları verirsiniz. Mən açığa Elnur bayaq dedim, fevralın marta keçidi. Mən hələ ki, tam keçid edə bilmirəm. Fevral yarımçıq qalır deyə psixoloji olaraq oradan keçə bilməmişəm. Elə bilirəm ki, fevralla martın ortasında bir yerdəyik, amma mart da oradan başlayıb və insanların siz dediyiniz kimi böyük marağı var bu aya. Bu ay həm də psixoloji olaraq bizə xoşbəxtliyi, bolluq, bərəkətliyi gətirir Növruz bayramı ilə əlaqədar olaraq. Amma gəlin bu barədə danışaq ki, bu ötürdüyümüz iki ay, yeni ilin iki ayı biraz çalxantılı, biraz sıxıntılı keçdi bəzi insanlar üçün, içi mən daxil. Amma mart ayında hansı bürcləri deməyim, hansı yüksələn olan bürcləri nə gözləyir və necə hərəkət etməliyik? Belə deyim sizə, son bir neçə ayın belə gərgin keçməsinə səbəb müəyyən göy enerjiləri var ki, Saturn planetinin balıq bürcündə olmağı, günəşin balıq bürcündə olması və Saturn planeti ilə birləşim halında olması insanların həyatında, yenə deyirəm, biraz blokajlar yaradır, biraz hərəkətə keçə bilməmək, istəmək, ancaq bir, belə deyim də, neynə sən də o istədiyini əldə eləməmək. Yüngül tənbəllik. Yüngül tənbəllik, bəli, inzivaya çəkilmək, sükut, bəlkə içə qapama, bəlkə düşünmək, balıq enerjisi, belə deyim, öz hökmünü. Gözə görünməz maniyə deyil. Bəli, gözə görünməz maniyə, bəli. Və biraz da enerjinin haradasa düşməyinə səbəb olur bu təsirlər. Lakin artıq mart ayı gəlir, düzdə hələ də balıq bürcü davam edir. Martın 20-sində balıq bürcü artıq öz yerini Qoç bürcünə
özünə verir. Yəni ilin başlanğıcı əslində astrologiyada hər bir şeyin başlanğıcı Qoç burcundandır. Onda bunun saat önəmlidir də, çünki martın 20-sində Balıq burcu da var. Martın 20-sində günorta saat 4-5-dən sonra dəqiq onu dəqiqləşdirə bilərəm, xəritəyə baxıb demək olur. Artıq Balıq burcu demək günəş keçir Qoç burcunun ilk dərəcəsinə. Məsəl üçün baxın belə bir məsəl üçün incə detal var. 20-si günü 20 martda doğulan səhər doğulanlar Balıq burcu olur. Axşam doğulanlar Qoç burcu olur. Deyirsiniz ki, bəli, o çox önəmlidir. İnsanlar var, o keçid dönəmi, həmişə mənə sual verirlər ki, bu keçid dönəmində, məsəl üçün, 20-sindən 21-inə, mən hansı bürcəm, deyirəm, sadıvız önəmlidir. Çünki bir günün içində səhər olur ki, sən, məsələn, balıq bürcüsən, artıq qoça günəş axşam keçdiyi üçün, artıq sən qoç bürcüsən. Bunu da xəritə ilə baxıb bilmək olur. Saatı bildik, günün önəmi var mı? Günün belə ümumilikdə önəmi var, amma saatı bilməyin önəmi nədir? Saatı biləndə artıq bütün hesablamalar saatla aparılır. Doğum xəritəsində günü biləndə biz ümumi proqnoz verə bilirik. Amma saatı biləndə biz həyatın hansı hissəsində bu enerjilərin yaşandığını daha dəqiq deyə bilərik. Məsəl üçün, mən deyirəm ki, bu hadisələr baş verəcək. Siz bunu günəş bürcünüzə görə dinləsəniz, siz bunu yaşayırsınız. Amma mən sizə yüksələnə dediyim üçün artıq siz hansı ev mövzularında bunu ailədə mi yaşayırsınız, bunu işdə mi yaşayırsınız, uşaqlarla mı problem olacaq və ya da yaxşı bir şeylər olacaq, bunu daha dəqiq bilirsiniz. Əlinizdəki siyahı bizə nədən danışacaq? Əlimdəki siyahıda mart ayından bağlı proqnozları qeyd eləmişəm. Mart ayının 20-sinə qədər hələ də günəş balıq bürcündə hərəkətini davam edir. Mart ayının 20-sindən sonra artıq yeni enerjilər, belə deyim, aktiv enerjilər həyatımız. Dünyamızda, ölkəmizdə və deyək ki, orta statistik, yəni bizim bürclərimizi bilirik, nə baş vermə ehtimalı var? Yəni biz özümüzü nəydən qoruyaq və yaxud da nəyə kökləyək? Ümumilikdə desəm, 2024-cü ildə biraz, belə deyim, bu, yəqin ki, eşidirsiniz günəş patlamalarını, bu meteo həssas insanlarda olan problemləri. 2024-cü il günəş patlamalarının daha çox aktivləşdiyi bir dövrdür. Yəni, bu 12 ildən bir baş verir. Günəşdə həmişə patlamalar var, amma hər 12 ildən bir bu patlamaların sayı çox intensiv şəkildə artır. Və 12 il əvvələ nəzər yetirsək, bu 2 dəfə daha çoxdur. Düşünün, ona görə bu dəqiqə yəni, bütün mütəxəssislər insanları həyəcan təbili çalırlar ki, insanlar daha meteo həssas insanlar, sinir sistemi, ürək problemləri arta bilər. İnsanlarda biraz bu aqressivləşmə ola bilər. Ona görə mən dəfələrlə belə müraciət eləyəndə deyirəm ki, təmkinli olaq, ifadələrimizdə, ünsiyyətimizdə, çalışaq, belə deyək də, öz təmkinimizi özümüz qoruyub saxlayaq ki, problemlərlə özləşməyək. Bu il fevral ayı 29-dan sayıldı və 29 gün oldu. Bu, demədik ki, 50 günümüz də bir gün artdı, yəni 366 gün oldu. Bu ilin önəmi nədir? Yəni, 4 ildən bir yaşanır, bunun fərqi nədədir? Belə deyim, əslində elə bir astrologiyada böyük bir fərq yoxdur. Çünki astrologiyada o planetlər hərəkət eləyir, enerjilər davam eləyir. Biz sadəcə olaraq illəri günlərə bölmüşük. Belə deyim də, bizim yer kürəsində belə bir anlayış var, zaman A-dan B-yə doğru gedir. Amma astroloji biz onu deyirik ki, zaman A-dan başlayır, özü üçün hərəkət eləyir. Yəni, B-yə doğru bir yerə çatmır. Biz sadəcə olaraq təqvimlərə böldüyümüz üçün hər şeyi, bizim üçün 29-28 belə deyim də, belə bir anlayış yaratmışıq özümüzdən ki, hansı ki o da ay və günəşdə döngülərində 365 və 366 gün olduğu üçün onu artıq müəyyən 4 ildən bir hesablamalarla o fevralı bir gün artır, bir gün azaltmaqla onu tənzimləyə bilirlər. Amma enerji olaraq heç bir dəyişim belə deyim, yaşamayacaq. Deməli, mart ayındayıq və bilirik ki, mart ayın gəlişi nübar nə deyirik? Torpaq oyanır, artıq yeni energetika başlayır, torpağın oyanışı ilə həm də insanların oyanışı baş verir. Doğrudur mu? Bu bürclərə sirayət eləyirmi? Eləyirmi? Əlbəttə eləyir. Artıq qoç enerjisində keçirik. Qoç enerjisi başlanğıc enerjisi deməkdir. Yəni, bir şeyə başlamaq, enerji artıqlığı. Bilirsiniz, indi bunu vurgulayacağım bürclərdə artıq o sakitlik, sükut dövründən çıxırıq, düşünürük, biraz dincəlirik və həyatda nəyəsə başlamaq lazımdır. Və biz qoç enerjisi lider enerjidir. Bir şeyi başlatmaq deməkdir və biz artıq həyatımızın hər bir, belə deyim də, həyatımızın müəyyən hissəsində o enerjilərdə artıq adım atmaq qərarına gəlirik. Aytar xanım, doğum xəritəsinin təbii ki, önəmindən astrologlar hər zaman danışır və mən bilirəm ki, doğum xəritəsi bürclərdən daha önəmlidir, birinci planda gəlir. Doğum xəritəsini çıxarmaq biz insanlara nəyi bilməkdə kömək edir, həyatımızı istiqamətləndirməkdə bizə necə yardımcı ola bilər? Baxın, bunu vurgulayaq.
Çox yaxşı mövzuya toxundunuz, çünki insanlara çatdırmaq istədiyim bir mövzudur. Bürcülər ümumiləşmiş bir anlayışdır. Astrologiya sırf doğum xəritəsi ilə bağlıdır. Və doğum xəritəsi insanın doğulduğumuz tarix və saat, bayaq da qeyd elədiyim kimi, üfüqdə yüksələn bürc bizim yüksələn bürcümüzdür və bu yüksələn bürclə biz insanların doğum xəritələrini çıxardırıq. Yüksələn bürcümüz bizi öz bürcümüzdən daha çox daha simbolizə edir, bəli, değil mi? Baxın, öz bürcümüz günəş bürcümüzdür. Günəş bürcü sadəcə bizim daxili xarakterimizi göstərir. Daxil xarakteri, məsələn, sizi tanımayan bir insan sizin günəş bürcünüzün fərqində deyil. Çünki daxili xarakterinizi bilmək üçün sizə yaxın insan olmaq lazımdır. Bəli. Amma mən sizi ilk görəndə təəssürat olaraq sizlə heç yaxınlığım yoxdur. Bəli. Amma mən sizi ümumiyyətlə aldığım enerjidən yüksələn bürcünüzü təyin edə bilərəm. Çünki yüksələn bürc isə bizim insanlara qarşı göstərdiyimiz münasibətdir. Bizim o belə deyil, bizim maskamızdır deyirlər. Yəni ətrafa insanlara qarşı işlətdiyimiz bir enerjidir. Günəş bürcü isə daxili xarakterimizi göstərir. Var xəritəmizdə ay bürcümüz. Ay bürcümüz bizim emosiyalarımızdan xəbər verir. Bizim bilinçaltımızdan xəbər verir. Var bizim Merkurimiz xəritəmizdə. Merkuri bizim ünsiyyət prosesimizi göstərir. Yəni mən bir balıq bürcüyəm. Daxildə çox sakit, həssas bir insanım, çox fədakaram. Amma mənim xəritəmdə Merkurim Qoç bürcündədir. Mən insanlarla danışanda belə deyim, düşünmədən danışa bilirəm. Biraz aqressiv ola bilirəm. Söz deyirəm, düşünmədən sonra peşman ola bilirəm. Axı mən necə balıq bürcüyəm? Mən əslində insanları incitməməliyəm. Amma Merkurim Qoçda olduğu üçün artıq bu belə olur. Bunları necə bilə bilərik? Necə təyin edə bilərik? Bunları xəritəni, deməli, doğum tarixini və saatını söyləməklə biz xəritə açırıq və xəritədə bütün bu planetlər, evlər, həyatımızda baş verən hər bir hadisə, karyeramız, pulumuz, evlilik həyatımız, uşaqlarımız, səhhətimiz, sağlamlığımız, hamısı görünür. Hər bir şey orada göstərir. Mən sizdən xahiş edirəm, mənim üçün bir dənə xəritə düzəldəsiniz. Çox çətindir. Yəni bunun üçün də xüsusilə vurğulamaq istəyirəm ki, dəyərli izləyicilər, günü, saatı dəqiqləşdirib deyəcəm. Tam saatı bilməlisiniz. Doğum saatınızı dəqiq bilməlisiniz ki, o xəritəni düzgün təyin edə bilsin astroloq. Amma əgər mənim kimi tam dəqiq işləyə bilmirsinizsə, o zaman Aytən xanım dedi ki, yenidən tərtib etmək olar, nəyə əsasən özü desin. Mən bir dənə məqam var burada. Deməli, deyirsiniz ki, bu mart ayının gəlişi Qoç bürcü ilə bağlıdır, Qoç enerjisi var. Sonradan bu Qoç bürcünün enerjisi, Qoçun enerjisi digər bürcülərə də sirayət eləyirmi, yoxsa o birisi bürcülər olduğu kimi qalır? Baxın, xəritəmizdə 12 bürcün 12-si də var. Var. Biz bir bürcü təmsil eləmirik. Xəritəmizdə Qoç bürcü hansı evə düşürsə, o evin mövzularında biz liderlik qabiliyyətinə başlayırıq nümayiş etdirməyə. O evin mövzusunda biz bir işə başlayırıq, bizim enerjimiz artır. Yəni hər bir bürc mütləq bizim xəritə 12 bürc var, xəritəmizin 12 evi var. Yəni hər bir bürc hər bir insanın həyatında rol oynayır. Çünki biz bir bürcü... bir gün karyera evimizə düşdü. Bəli. Orada yüksəlmələr, daha çox gərginlik, aqressiya baş qaldırır, düzdürmü? Bəli, bəli. Məsəl üçün, mənim 8-ci evimə düşür Qoç bürcü. Mən yüksələn qız bürcüyəm, Qoç bürcü mənim 8-ci evimə düşür. O deməkdir ki, mən mart ayından etibarən günəş Qoç bürcünə keçənə mənim 8-ci ev mövzularım aktivləşəcək. Mən orada daha çox ora fokuslanacağım, orada özümü daha çox görəcəm. Orada artıq günəş nədir? Günəş görünməkdir. Günəş harada varsa ora işıq saçır, oranı daha görünən eləyir, orada daha çox motivasiya verir. Qoç da öncü bir bürcdür, yəni hər şey başlamaq enerjisi verir və artıq mənim həyatımda o günəş 8-ci evimə düşdüyü üçün mən o evin mövzularına başlayacağım yeniliklər yaşamaq. Aytən xanım, hansı bürc bizim hər hansı bir evimizə düşəndə problemlərimiz başlayır? Bürc demək, planetlərin kombinasiyaları var. Çünki planetlər də, belə deyim sizə, bir oyun səhnəsi götürsək, səhnə evlərdir, aktyor planetlərdir. Bürcülər isə aktyorun oynadığı roldur. Aydın. Bunların üçü də birlikdə bir doğum xəritəsini təşkil edir. Bunlardan biri olmasa, səhnə də olmaz, rol da olmaz. Yəni, mütləq üçünün də vacibliyi önəmlidir. Mütləqdir. Və onlar kombinasiyadır. Planetlərin bir-birinə olan kombinasiyalar, yəni bucaqları, bunun riyazi hesablamaları var. 150-lik, 90-lıq, 45-lik. Yəni, çoxlu kombinasiyalar var. Və bu kombinasiyaların yaratdığı hadisələr, enerjilər bizim o evin mövzularında yaşayacağımız ya problemlər ya da ki, müsbət dəyişimlərə gətirib çıxardacaq. Belə bir sual vermək istəyirəm sizə. Bax, bayaqdan dinləyirəm sizi. Anladığım məqamlar da var, anlamadığım məqamlar da oldu. Bu 8-ci ev dediniz. Bu arada danışmışsınız sizinlə.
İndi baxın, mən normal həyatımı sürürəm, normal həyatımı yaşayıram və olduğum kimi insanlarla münasibət qururam. Və dediniz, o xəritə var. Tutaq ki, mən bu xəritəni bildim və bu mənim gələcək həyatımda düşüncələrimi, hərəkətlərimi, xarakterimi dəyişə bilərmi? Bunu xəritəni bilməklə həyatda yaşanacaq hadisələrin qarşısını almaq olmur. Olmur. Amma hadisələrə qarşı hazırlıqlı olmaq olur. Baxın, siz bilirsiniz ki, məsələn dedim, hava proqnozu, bunu başqa bir verilişdə də qeyd eləmişəm, hava proqnozuna baxırsınız səhər. Hava necədirsə, ona uyğun geyinib çıxırsınız. Hava proqnozuna baxmayanda çıxırsınız çölə və görürsünüz, yağış yağır. Hər halda yağış yağır. Yağışın yağmağını dayandırmaq olmur. Bu hava proqnozuna baxan insan yağışa hazırlıqlı çıxır. Çətirini götürür, ona uyğun giyinir. Amma siz ora çıxanda hazırlıqsız, çünki baxmamışsınız proqnoza və xəbəriniz yoxdur. Və yağış yağır, ani artıq bilmirsiniz, neyinəsiniz. Yəni, hər halda yağış yağır, hər halda hadisələr baş verir. Amma bilinçli şəkildə siz ona, biri var şok təsiri yaşamaq, biri də var ki, ona hazırlıqlı olmaq. Bəli. Fərq budur. Aytən xanım, çox sağ olun gəldiyiniz üçün. Aytən Salami bugün astroloq olaraq bizimlə bərabər idi. Bugünkü mövzumuz daha da bir balaca həssas idi, daha da belə operativ bir şəkildə formalaşdı və bilirəm ki, ekran qarşısında əyləşən tamaşaçılarımız, biz bizim bürclərimizdə niyə danışmadıq? Bunu saxladıq növbəti görüşümüzə. Həm də hər insan öz bürcünü, öz yüksələn bürcünü, ay bürcünü və doğum xəritəsini çıxara bilər. Bu çox rahatdır, elə Aytən xanımın da dediyi kimi. Məhz bu hadisələrə qarşı bizdə bir immunitet yaradır, bir qalxan rolunu oynayır. Odur ki, öz doğum xəritəmizi çıxarmaq üçün gecikməyək. Həm də saatı dəqiq bilməliyik. Amma siz bilməlisiniz ki, hər gün, 5 gün ərzində 12:30-da sizin görüşünüzə gəlirik. Evlərinizin qonağı oluruq və əziz tamaşaçılarımız xüsusilə vurğulamaq lazımdır ki, biz irəliyən dəqiqələrdə çox maraqlı mövzumuz olacaq və həkim dietoloqumuz Şafa Yadigarova bizə quru meyvələrdən danışacaq, quru meyvələrin orqanizmizə təsiri, faydası, ziyanından danışacaq. 492-16-83 şəhər nömrələrindən zəng vura bilərsiniz. Amma unutmayın ki, günə davama bizim Ev Mebel şəhərinin sponsorluğu ilə baxırsınız. Və yenidən qarşınızdayıq, günə davamı izləyirsiniz. Bugün mart ayının 1-idir və bizə yenicə qoşulan izləyicilərimiz varsa, yenidən sizi salamlayırıq. Çox maraqlı, gündəmdə olan mövzularımızla, sizin də bəyənəcəyiniz mövzularla evinizin qonağıyıq. Bəli, 492-16-83 nömrələrinə zəng vurun. Başlayın artıq, çünki irəliyən dəqiqələrdə artıq bizim dəyərli həkim dietoloqumuz Şafa xanımı dəvət edəcəm. Niyə irəliyən dəqiqələr? Elə indi gəlsin. Şafa xanım, buyurun, gəlin. Xoş gəlmişsiniz. Vurğulayım, Nübar dayanmadan deyir mart ayının biridir. Doğrudan da bu mart ayının birini deməyi mənim əhvalımı daha da gözəlləşdirir. Görsən, bax, sənin əhvalını xitab edirəm mənə. Bilirəm ki, bu baharın gəlişini hiss eləyəcəyik. Amma evlərimizdə də bu meyvələrin qurudulmuş formada dadına baxılması, daha çox marağın artması hansı fəsadlar yarada bilər? Bu quru meyvələrə maraq artıb. Yəni, demək olar ki, baxın, mən də bunu eləyirəm, tez-tez quruduram və boş bəkar olan kimi keçəndə əlimə atdım, yedim. Bunun sayını bilmirəm. Bu nə dərəcədə ziyandır? Misal üçün, mən çayxor insanam. Bir iri fincanda çayla nə qədər çay nə qədər aparırsa, o qədər yeyirəm. Olar mı? Olmaz mı? Hətta bugün baharın birinci günüdür. Elə mən hal-hazırda bütün tamaşaçıları təbrik edirəm. Çünki bahar gələndə insanın əhval-ruhiyyəsi dəyişir. Və təbii ki, bahar gələndə insanlar formada olmağa daha da arzu edirlər. Çünki isti üst paltaları çıxardırıq və belə deyək də, qüsurlar daha gözə çarpır. Elə bunun üçün də Elnur çox gözəl vurğuladı. Hal-hazırda bəzi insanlar quru meyvələri üstünlük verilər və deyirlər ki, mən pərizdəyəm və ya sağlam qidalanmadayam və mən yürüş edirəm, hər bir şeyə diqqət edirəm, hətta quru meyvələrdən istifadə edirəm, amma kilo vermirəm. Bu nə ilə bağlıdır? Təbii ki, siz dediyiniz kimi bir fincan çayla, əgər mən orada bir... Bir fincan çayla. Bir xeylaq belə götürək, quru meyvə götürürüksə, və Elnur da sevir. Cibini doldurub gəlirsə. Bəzi adamlar var ki, məsələn, maşına qoyur, sükanına sürəndə bir əzcə yedir, ya oturur söhbət edərək, ya hiss etmir nə qədər yedir. Ona görə birinci növbədə bu məsləhətmi deyim və keçim növbəti. Məsləhətləri deyəcəksiniz. İndi biz sizinlə bərabər keçirik. Çünki əgər bu mövzuda danışırıqsa, biz sizin üçün bizim quru meyvələrimiz var. Hazırlıq da görmüşük burada. Deyirlər, bahar gələn də mən də bitərəm göy çəməndə. Sizin qiyiminizdə
yani artık bunu hissedebiliriz. Karşınızda quru meyveler var ve deyim size ki bütün növleri var burada quru meyvelerin ve xüsusilə bunu vurgulayacağım ki bizim layihə rəhbərimiz Nazilə xanım öz elleriyle bunu qurudu. Ve biz de bilmek istedik ki bunlarda ne kadar bizim organizmimize faydası veya ziyanı var. Misal için bu xurmanı xüsusi deyək çok dadlıdır. Çok güzeldi ve çok şirindi. Ben de onun dadına bakacağım. Teşekkür ederim Nazilə Hanım'a ki böyle güzel, seve seve bunları idi belə. Birinci növbədə hal-hazırda satışda olan quru meyveler. Eləşə bilərəm. Elbette ki, buyurun. Çok sağ ol. Quru meyveler daha çok olur ki, şekeri siropla karıştırılır ve onlara cukini deyirlər. Ona göre üstünlük verir, bak belə, ev şəraitində, özü hazırlayan. Ben her zaman deyirəm ki, elə bir meyveni götürün ki, belə... böyle parıltılı parlak olmasın. Çünkü bak görürsün burada parıltılık yoktur. Bu təbiidir. Burada katkı yoktur. Esas o parıltılı olanlar onlar glitserindiler ve glitserinle bəli biz gedirik alanda bəli onu vurula, parafin vurula, glitserin vurula bu onu koruyur ve onu altında olan bakteriyalardan koruyur ki xarab olmasın. Bəli 90-cı illerde 80-ci illerin axırında televiziyalarda olsun veya hardasa yeni şenlikleri olanda onun da üzerine çekirdiler ki xonçanın o yaraşılı parlaklığı göze çarpdı. Heç kim de yemirdi de onu yiyebilmirdi. Yok yemeği olmaz idi. Çünkü o mütəmadi olarak indi yeni il çekilişi bir güne çekilip tutarmır axı. Mütəmadi 3-4 gün devam edirdi diye o güzelliği koruyup saxlasın. Hə, indi keçirik quru meyvelere. Demeli baxın burada bir çox meyveler var. Bunları çaya qataq içək veya dayanmadan yiyək. Ne kadar yiyək. Bunlardan çok güzel çay etmək olar. Misal ki orada limon var. Bəzi insanlar var ki kimler ki pərvizdədir ve akşam düşünür ki meyve yiyeyim. Mən deyərdim bir neçə dənə bu alma qurusundan, kiwi qurusundan və greyfurt, bu limon qurusundan atırsınız. Biraz da bitkilərdən zövqünüzə orada nainə ola bilər, yarpaz ola bilər, milisa ola bilər, eyni zamanda şalfey ola bilər. Yəni baxır sizin vəziyyətinizə, onu artıq individual seçirsiniz. Bundan bir çay dəmləyə bilərsiniz. Həmin sizi tox tutacaq. Həm eyni zamanda meyvə tələbəti bizi aradan götürəcək və təbii ki bunun tərkibində az da olsa fruktoza xaric olur. Və meyvələrin, quru meyvələrin üstünlüyü və zərərlərinə istəyərdim danışmaq. Ne var belə bir fikirdir ki, bizim yediyimiz meyvələrin vitamin dəyəri qurudulmuş meyvədə daha çoxdur. İndi telefon zəngimiz var. Onu da deyəcəm kim demişdi? Rəna xanım eşidir. Rəna xanım hər vaxtınız xeyir olsun. Alo, hər vaxtınız xeyir. Hamınızı salamlayıram. Təşəkkür edirik. Sizin buyurun. İzləyicilərinizi, dünya azərbaycanlılarınızı və sərhəddə qulluq edən əsgərlərimizi çox salamlayıram. Çox sağ olun. Hamınıza salam deyirəm. Təşəkkür edirik. Deyin deməsiz can sağlığı. Nübar xanım sizə də xoşbəxt ailə həyatı arzulayıram. Minnətdaram. Çox sağ olun. Sağ qonağımızı da salamlayıram. Qonağıma bir sual. Gəl mən yatdan çıxdım. Bir sualım olardı. Buyurun. Zəhmət olmasa, deməli, dotox şirələr var da meyvə tərəvəzindən. Öz üçün, mədaltı vəzi üçün və şəkəri olan insanlar üçün hansılar faydalıdır və olan reseptini və olan hazırlanma qaydasını bizə izah edir. Mənə şəxsən izah edərdi, mən çox maraqlıyam, çox o xanımın da digər kanallarda də çıxış eləyir. Verilişlərinə baxıram, izləyirəm onu. Və istərdim onun məsləhətlərindən yararlanım. Təşəkkür edirik, Rəna xanım. Çox sağ olun, səmimi fikirlərinizə görə. Sualınıza görə təşəkkür edirəm. Bəli, xanım sual verdi ki, quru meyvələrlə bağlı, hansı reseptlər şirələrlə bağlı. Baxın, əgər... Quru meyvə deyil, detoksla, mədədə problemlər var. Mədəaltı vəzində problem olan və mədədə problem olan və şəkəri cəbir. Birinci növbədə yaxşı, bizə belə xoş sözlər dediyinə görə bir reseptini paylaşıram, amma növbəti paylaşımları Instagram səhifəmdə ya da verilişimdə izləyərsiniz. Deməli, bir reseptini paylaşacağım. Çatdıra bilmirəm, maxeylin o. Sizi oralarda izleyənlər var, ha? Buradan o sevgini qazanıb oldu izləyirəsiniz. Bunu unutmayın, xahiş edirəm. Xanımıza da reseptlərin hamısını bir-bir deyin. Ama siz xanımımız görsünüz, Elnuru xüsusi salamlamadı, ama Elnur daha çox yararlı oldu. Buyurun, eşitlə besin. Deməli, burada resept, mədəaltı vəzinin fəaliyyətini bərpa edir. Metabolizmanın çalışmasını artırır. Eyni zamanda bədəndə olan ödəmləri xaric edir. Və sizi gözəl formada saxlamaq bir dənə detoks smoothie. Meyvəli və tərəvəzli. Bura nə edirsiniz? Deməli, para alma,
Təbii ki, bu fruktozadır. Para kivi, bir ovuç spanak, 1/4 kəröz çubuğu və ora su əlavə edərək 1/4 avokado. Bu, eyni zamanda həm sizi tox tutacaq, həm metabolizmanın çalışmasını artıracaq, həm ödəmləri xaric edəcək və təbii ki, orada olan spanağı, məsələn, cəfəri ilə də əvəz edə bilərsiniz, əgər ödəmləriniz çoxdursa. Yox, əgər metabolizmanın çalışması zəifdir, folsuz defisiti varsa, orada spanağı üstünlük veririk və kəröz. Kəröz biraz acılıq verə bilər, onu artıq zövqünə uyğun su ilə qataraq bunu istifadə edə bilərlər. Ümumiyyətlə, smuziləri mən hər zaman məsləhət görürəm ki, bir günlük smuzi günü eləmək olar və ya günün birinci yarısı, səhər gün, orta axşam bu smuzini etmək olar. Amma hal-hazırda bilməm, nəyəsə dəbdədir, müxtəlif smuzilərin sosial şəbəkələrdə görürəm paylaşımı, axşamlar edirlər. Biz siz axşamlar o smuzini etmək biraz qeyri düzgündür, çünki müəyyən insanlar var ki, turşuluq, mənədə turşuluq yüksəkdir və axşam yatar qarına bunu qəbul etmək nə dərəcədə düzgündür, artıq onu bir peşəkarla məsləhətləşdirlər daha yaxşıdır. Və təbii ki, bir dənə də məsləhətmə verəcəm, mədə altı vəzinin fəaliyyətini artırmaq üçün bu tərəvəz şirəsidir. Əsasən də şəkərli diabetdən əziyyət çəkən insanlar, kim dərlər ki, yüksək şəkər var, kim dərlər ki, insulin dirəncliyi var, kim dərlər ki, qaraciyərin piylənməsi, gepatozu var. Vaxtım var deməyə. Var. Gepatozu var. Onlar bu şirəni istifadə edə bilərlər. Deməli, artıq yaya doğru gedir yaza. Yaşıl lobya, kəröz və onun içində xiyar. Bəli, çox gözəl effekt verir. Gördüm Elnurun mimikasını. Bunu blenderdən mi çəkirik? Yox, xeyr. Bunu blenderdən çəkəndə xoşa gəlmir. Ona görə bunu şirəsinə edirik və biraz yarı su ilə qatılır. Yox, əgər sizdə şəkərli diabet yox, daha çox insulin dirəncliyi və qaraciyərin piylənməsi, gepatozu var, xolesterin yüksəkdir. O zaman siz lobyanı əvəz edə bilərsiniz balqabaqla və əsasən də bəylər üçün balqabaq, kəröz və yox, xiyar yox. Kəröz, balqabaq və balqabaq yağı. Bu suya istifadə edərək şirəni içəndə mədə bağırsaq bərpa olur, qəbzi aradan götürür. Günə bir dəfə. Səhər, ac qarda yeməkdən bir saat qabaq. Yaşıl lobya, gəlin belə edək. Şəkərdən əziyyət çəkən insanlar üçün bir şirəmiz olacaq. Yaşıl lobya, xiyar, bir də kəröz çubuğu. Su ilə qatırlar, şirəni edirlər, su ilə yarı-yarı qatır, bilıq vəziyyətdə səhər yeməkdən öncə qəbul edirlər. Digər insan, kimlərdə ki, xolesterin yüksəkdir, qaraciyərin piylənməsi var və insulin dirəncliyi var, onlar da edirlər balqabaq, içinə kəröz, bir çay qaşığa kimi balqabaq yağı və bunu şirəsini edərək içirlər. Nəyə görə balqabaq yağı? İndi dada baxır, insan var qəbul edə bilmir. Çünki balqabaq yağı qəbzli aradan götürür, öd qovucu effekt verir, qaraciyarı bərpa edir, gepata protektordur. Eyni zamanda da CD qovucu effekt verir, böyrələr təmizləyir. Şəfaq xanım, boranın dediniz yadıma düşdü. Balqabağı belə formada qurudub, qəbul etmək düzgündür mü? Çox rahat, çox rahat. İnsan var ki, məsələn, hətta mən şəfalayət servizim var, orada mütəmadi balqabaqdan, kökdən cipsilər hazırlayıram. Gülə xanım telefon xəttində, dəyər vaxtınız xeyirli olsun. Gülə xanım, eşidirik sizi. Hər vaxtınız xeyirli olsun. Buyurun. Mənim salam olacaq Şəfa xanıma. Biz hər gün quru meyvələrdən istifadə edirik, düzdür. Və şəkərli olan xəstələr quru meyvələrdən nə dərəcədə düzgün istifadə etmək? Yəni, olar yoxsa olmaz, yanda onlara yoxsa necə? Quru meyvələrdə istifadə qaydası, biraz asqırmaq. Buyurun. Bəli, quru meyvələr istifadə qaydası. Birinci növbədə quru meyvələr günün birinci yarısında qaydada. Şəkər xəstələri. Bəli, şəkərli diabetdən əziyyət çəkən insanlar özləri etməlidir, necə ki, Nazilə xanım edib. Və onun limiti olmalıdır, norması olmalıdır. Hətta faydalı bir qida da olsa, onun limiti olmalıdır. Mən hər zaman deyirəm, hər hansı bir çərəz olsun, quru meyvə olsun, onu az miqdarda, məsələn, 20-30 qrama kimi çəkirsiniz, qoyursunuz çayın yanında günün birinci yarısı və ya aralıqda 12-də və saat 4-də şəkərli diabetdən əziyyət çəkən insanlar qəbul edə bilər. Nəyə görə? Çünki bu zaman onlarda insulin qalxır, şəkər düşür və onlara tələbət olunur. O, insulindən asılı olmayan insanlardır. Bunu nəzər almaq lazımdır. Və quru meyvələr qəbul edəndə bir balaca bir qaba qoysunlar. Limit olaraq, necə Elnur bundan öncə dedi, mən gedirəm, gəlirəm bir dənə meyvə, bir dənə quru meyvə, bir dənə çərəz və günün sonunda belə götürək, bir yarım kilo kimi yeyə bilərsə, hiss etmək etməyərsiniz. Amma
Şafak xanım, gəlin bayaqki mövzuya qayıdaq ki, meyvələr təbii halda tükədiləndə daha çox kaloriya sahibdir, yoxsa quru meyvə olaraq tükədiləndə? Baxın, təbii şəkilində hər hansı bir almanı götürürük. Məsələn, almanın tərkibində 3-də 1 hissəsi qlukozadır, 2-də triçetritidə 2-də 1 hissəsi, bəli, digər hissəsi fruktozadır. Müxtəlif illər bundan öncə deyirdilər ki, şəkəri diabetdən əziyyət çəkən insanlar daha çox fruktoza üstünlüyü versinlər və fruktoza bumu getdir, hamı fruktozaya keçdi, hətta hal-hazırda demək, əgər şirniyyatlar hazırlayırlar fruktoza ilə. Fruktoza nədir? Əgər sizin, yenə də buna qayıdırıq, elə bu bütün cəmləyərək bunun sualın cavabıdır. Əgər sizdə bədəndə kilo defisiti yoxdursa və əksinə sizdə enerji defisiti olmadıqda, yəni insan kiloludur, enerji defisiti yoxdur, kifayət qədər yeyir, üzərindən də meyvə yeyir, quru meyvə ya meyvə yeyir. Bu zaman nə baş verir? Bu zaman bunlarda defisit yoxdur, enerji defisiti. Və bu zaman fruktoza bədənə düşdükdən birinci növbədə burada nə baş verir? Mədəaltı vəzini addayaraq qaraciyara keçir. Məsələn, glukoza keçir, mədəaltı vəzinə keçir qaraciyara. Fruktozanın fərqi şəkəri diabetdən əziyyət çəkən insanların yiyən məsləhətidir bir zaman. Çünki mədəaltı vəzi addayaraq keçir birbaşa qaraciyara. Və qaraciyarda əgər sizdə enerji defisiti yoxdursa, bunlar keçirə trigliseridlərə. Yəni, belə deyək, zərəri xolesterinə çevrilir. Aşağı sıxlıq lipoproteidlər var, hansı ki, gələcəkdə damarlarda kirləşmə yaradır, ürək damar xəstəliklərinə gətirib çıxardır. Nəyə görə şəkəri diabetdən əziyyət çəkən insanlarda mütəmadə olaraq ürək damar xəstəlikləri olur, ayaqlarda, gözlərdə belə bir problemlər olur. Çünki damarlarda keçiciliyi pozulur. Və ona görə də bu quru meyvələri məsləhət görərdi ki, günün birinci yarısı qəbul etsinlər. Şəkəri diabetdən əziyyət çəkənlər insanlar bir porsiya meyvə yeyə bilərlər təbii şəkildə, dediyimiz kimi. Çünki təbiidə onun tərkibində su da var, liflər də var. Və bu bağırsağın çalışmasına da müsbət təsir göstərir. Ayda xanım telefon xəttindədir. Buyurun, siz eşidirik Ayda xanım. Salam, hər vaxtınız xeyir olsun. Belə bir sualım olacaq. Sezon meyvələrini, mövsümü meyvələrini ev şəraitində necə quruda bilərik? Yəni, mağazadakılarla eyni keyfiyyətdə olacaq mı? Və yaxud da onları hansı vasitələrlə, xüsusi aparatlar olur? Onlarla ilə belə asılqan vəziyyətində asıb necəsə də qurutmaq? Bunu bilmək istəyərdim ki, necə qurutmaq olar? Maraqlı sualdır. Ümumiyyətlə, mən də bunu yoxlamaq istəyirəm. Çünki əgər gün artacaqsa, yəni üzü yaya doğru, biz bu meyvələri doğrayırıq, bir masa kimi, masanın üstünə yığırıq. Amma Elnur, bu... Və o gün vuraraq onu qurudur. Və bir də xanımızın çox maraqlı sualı oldu. Bu sualı cavablandıraq, yəni istəyirəm bunu da deyin ki, mövsümün meyvələrin qurudulmağı və bunun saxlanma qaydası. Çox önəmlidir. Çox önəmlidir. Həm cavab verin. Bəli, birinci növbədə quruma şəraitlər var, müəyyən cihazlar var. Bəli, biz də bundan öncə Elnur bəylə də danışırdıq. Cihazlar var. Bəli, və təbii gün şüasını. Təbii ki, gün şüasını quruyan meyvələr daha faydalı olurlar. Bəli. Şafak xanım, Bakıda, yəni Bakıda bina evlərində bu qeyri-mümkündür. İndi bina evlərində, məsələn, yay vaxtında kimlər ki, bağdadır. Bağda çox rahatdır. Biz bağda onu edirik, bəli. Məsələn, hər bir bitkini ya quru meyvələri. Mən hər zaman hər bir şeyin təbiiliyinə üstünü verirəm. Və çox dadlı olur. Bəli, əgər onu müqayisə etsəniz, o daha dadlıdır, nəinki cihazda. Hətta alçaları, misal üçün, biz bağımızda alçaları toplayıb, turşu kimi quruduruq, günəşin təbii şüasında. Bəli. O qədər gözəl dadlı olur ki... Mən deyim sizə, bunun üstündə tənzif salmışsan. Tənzif salmışsan. Amma bu günəşin bağ yerlərində daha çox düşdüyü yerlərdə daha faydalı olur və quruyur. Deməli, Şafak xanım, bu qurudulmuş meyvələr, mövsümün meyvələrin qurudulması nə vaxta qədər saxlanılmalıdır, nə vaxta qədər qurulmalıdır? Deməli, onun saxlama qaydası çox önəmlidir. Məsələn, qaysını qurudanda, onu qurudandan sonra soyucuda saxlamaq lazımdır. Çünki nəyə görə? Müəyyən temperaturda, müəyyən quru meyvələrdə bakteriyalar oturur və onu çürüməyinə təsir göstərir. Və ona görə satışda olan hər zaman baxın. Əgər mağazaya gedirsinizsə, quru meyvə alırsa, baxmayın ki, parıltılıdır, gözünüzə belə oxşardır. Ondan yox. Əksinə, bax, bunlar necədir? Baxırsan ki, bilirsən ki, bəli, təbiidir, bunlara üstünlük vermək lazımdır. Və xanımın sualına,
hər mövsümdə hər meyvəni qurutmaq olar. Mən təbii ki, quruyan meyvələrə də üstünü verirəm, amma daha çox dietoloq olduğuma görə gilə meyvələri çox sevirəm və ümumiyyətcə pəriz zamanı, arıqlama dövründə və digər dövrlərdə daha çox gilə meyvələri üstünü verirəm. Məsələn, albalını daha çox sevirəm. Nəyə görə? Əgər elə bir şərait yoxdursa, dondurmaya qoyaraq onları dondurma şəklində istifadə etmək olar. Nəyə görə? Çünki meyvələr istəyər dondurulmuş şəklində, istəyər çiğ vəziyyətdə onlar öz minerallarını, vitaminlərini itirmirlər. Aydındır. Amma quru meyvələrin tərkibində olan su xaric olur və bunların kalorisi artır. Həsən bəy telefon xəttindədir. Hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyirli olsun. Mən belə bir sualım var. Deməli, insanlar var ki, quru meyvələri götürür, islatır, yəni suya atır da, qəbul eləmək üçün. Yəni, olmazmı ki, belə quru meyvəni elə quru halda yemək daha düzgün hesab olunmazmı? Yəni, çünki onsuz da suya atandan sonra yenidən quru meyvə islanmış olur da. Bu nədən ədər düzgündür? Aydındır. Həsən bəy, təşəkkür edirik. Siz özünüz yiyirsiniz mi, Həsən bəy? Xəttəl misiniz? Ədisə xəttən ayrıldı. Mənim buna bir əlavəm var. Mənə də maraqlıdır. Həqiqətən kişmişi, nə bilim, qaysını quru meyvə olaraq. Bunu da axşamdan suya qoyub, səhər istər yeməklərdə istifadə edənlər var, istərsə qida olaraq qəbul edənlər var. Şafa xanım, mənə də maraqlıdır. Bir dənə çox qəşən resept fikrimə gəldi. Elə sağ olsun Həsən bəy, elə yadıma gəldi. Baxın, deyir ki, yumaq. Mən danışmıram o qlitsirinli və parlaq və qeyri sağlıqlı quru meyvələrdən. Əgər təbii quru meyvədirsə, məsələn, burada götürür əncir qurusu, üzüm qurusu, qaysı qurusunu. Bunu axşamdan isladırıq, onu isladılmış suyunu içərək, içinə eyni zamanda küncü toxumu, yarım çay qaşığı ələ edərək bunu içsək, bu çox gözəl, qan azlığını aradan götürür, kali ilə zəngindir. Hətta ürək damar xəstəliyi ilə əziyyət çəkən insanlar, hansında ki, bağırsaq mədə problemi varsa, onlara o suyunu çay əvəzi verilə içməyə ki, çünki kali ilə zəngindir, ödəmləri aparır, eyni zamanda ürəyi tonusda saxlır və kalori olaraq çox az kalori verir, amma tərkib olaraq onun içində minerallar o suya xaric olur. Hətta müəyyən quru meyvələr, onu da ikinci də reseptli deyim, Elnur sonra demə, reseptləri demirəm. Demə ki, reseptləri burada paylaşmıram. İkinci reseptə deyəcəm, qaysı, adicə qaysını götürürük. Hamilə xanımlar, hamiləlik dövründə ürək damar xəstəliyindən əziyyət çəkən insanlar, ödəmləri olan insanlar, aritmiyası olan insanlar, yəni belə bir problemləri olan insanlar kimdə ki, bədəndə kalin çatmamazdır. Təbii ki, onu bir peçəkər həkimizə müraciət edərək. Demək, neyiniz? Axşamdan o qaysını qoyursa stağa, onun suyu elə qalaraq, onu vam xodda qaza qoyuruq. Az xodda bu qaynır. Elə bir olur bir sıyıq kimi. Onu səhər sıyıq kimi yeyərək, həm də tox tutur, həm kalinə zəngindir, həm şirniyyə tələbət bizi aradan götürür, həm eyni zamanda da dəmir defisiti və ürək problemlərini aradan götürür. Bilseydim dəftərlə verəndə bir kağız, bir gələm götürür. Əziz tamaşaçlarım, baxın, əgər Nübarın da dediyi kimi bir fikirə gəlmişsinizsə, ayda bunu qaçırtdım, heç də narahat olmur. Çünki Azərbaycan Televiziyatının rəsmi YouTube kanalından Aztv Media yazaraq günə davamı yenidən izləyə bilərsiniz. Və orada da fikirlərinizi yaza bilərsiniz. Şafa xanım özü də oxuyur orada yazılanları və cavab da verə bilər. Və Şafa xanımın təkcə birinci bu bölüm deyil, bundan öncəki bölümlər də var, hamısını izləyə bilərsiniz. Mən Həsən bəyin sualına bir balaca geri qayıtmaq istəyirəm ki, dedi ki, vacibdirmi biz bunu isladıb yeyək? Baxın, əgər siz mağazadan alırsınız, keyfiyyətinə 100% əmin deyilsiniz, o zaman mütləq yuanda hiss edirsiniz ki, suyun üzərində yağlılıq var. Bəli, deməli, bu təbii deyil. Deməli, bunun üçün də müəyyən qatqılar var. Hətta o, hər hansı bir quru meyvələri, yəni böyük bir maştabını hazırlayanda, onları sulfikasiya deyirlər, sera ilə abrabotka edirlər bunları və ki, uzun müddət qalsın, ki, ora qurt düşməsin, yəni bu şəkildə. Amma təbii olanda, təbii ki, onu istəyirsə yumuya da bilər. Amma belə bir şey var, az stadanda onun çox suda saxlanmasın o Həsən bəy. Az saxlayanda onun dadı daha gözəl olur. Hətta çərəzləri də mən məsləhət görürüm, üzr istəyirəm sözü. Çərəzləri də badam olsun, qoz olsun, fındıq olsun. Bir özünüz də bunu müşahidə edə bilərsiniz. Axşamdan suda saxlayın, səhər onu yiyəndə dadı tamamilə fərqli olur. Şafa xanım, Nazilə xanım zəng edib Gəncədən bizimlə əlaqə saxlayır. Nazilə xanım, buyurun, Gəncəyə də sizə də salamlar. Gəncədən gəlirəm, yekun xurmadan. Hər vaxtınız xeyir. Buyurun. Xoşdur sizi izləmək və sizdən tanış olmaq. Mən sual vermək istəyərdim meyvələr haqqında Şəfa xanımıza. İnsus xəstəsi hansı quru meyvələrdən istifadə eləyə bilər?
və hansı dərəcədə istifadə etməlidir? Yəni bunun miqdarı varmı? 5 dənə, 3 dənə noyabr ayında keçirdik. Hal-hazırda yəni şükür yaxşıdır, amma yəni təbii ki biz bunu qorumalıyıq. Aydın. Öncədən təşəkkür edirəm sizə. Çox biz sağ olun. Allah razı olsun. Şəfa diləyirik. Hoş olduq, hoş olduq. Gəncə dolğası yeyin. Bax o dadlı olur. Gəncə kətəsi yeyin. O qaymağından yeyin. Hər şey düzələcək. İndi quru meyvələrdən də danışaq. Bəli, bütün gəncəllərə buradan salam söyləyirəm və suala görə təşəkkür edirəm. İnsul xəstəsidir. Yəqin ki artıq hal-hazırda gəzir, çünki dedi yaxşıdır. Ümumiyyətlə insul xəstəsi olan insanlarda bu nə ilə bağlıdır? Daha çox ürək damar sistemi ilə. Yəni burada insul beyindədir təbii ki, amma burada damarlarda birinci növbədə damar problemidir və damar problemidirsə təbii ki burada minerallar və mikroelementlər çox önəmlidir. Quru meyvələrdən, quru meyvələrdən burada daha çox qaysı üstünü versin. Urika, qaysının bəz digər növü ona üstünü verə bilər. Eyni zamanda burada istifadə edə bilər əncir, qara gavalı. Nəyə görə? Çünki bu insanlar az hərəkətli olduğuna görə bunlarda peristaltika pozulur. Neçə dəfə? Və qəbizlik ola bilər. Günün birinci yarısı bax o Həsən bəy buna qaba dedi. Sladılsın yasa yox. Məhz bu xəstələrə axşamdan sladılmış vəziyyətdə olan bir iki dənə qaysı, iki dənə gavalı, iki dənə əncir qurusunu axşamdan sladırlar. Qəşən yuvandan sonra sladılır. Səhər onu məsələn sıyığına qata bilər, hər hansı bir kəsmi yeməyinə qata bilər. Məsələn blenderdə keçirərək nəyəsə yeməyinə qata bilər. Suyunu da çay əvəzinə içə bilər. Yəni səhər saatlarında. Günün birinci yarısı. Günün birinci yarısında. Günün birinci yarısı hər bir halda ki kalori artığı olmasın və insult keçirən insanlarda hərəkət məhdudiyyətliyi var da, yəni kilo problemi olmasın. Çox sağ olun. Minnətdarım. Mən burada saydım 6 dənə resept idi burada Şafaq xanım. Minnətdarım. Maşallah saydım. Şafaq xanım gələndə və vərəqli dəftərimi nəqd olsun yanıma qoyacağam. Çox sağ olun. Təşəkkür edirəm. Və təşəkkür edirik. Bütün hallarda dəyərli izləyicilər, qeyd edək ki, siz quru meyvələrdən istifadə edirsinizsə, onun keyfiyyətinə əmin olaraq istifadə edin. Əgər əmin deyilsinizsə, Şafaq xanım dediyi kimi suda isladılmış vəziyyətdə istifadə edə bilərsiniz. Minnətdarıq Şafa Yadigarova bizim qonağımız idi. Və təbii ki, siz günə davamı izləyirsiniz. Amma necə izləyirsiniz? Fasilə. Fasilə, fasilədən sonra bərabər olacaq. Yenidən qarşınızdayıq, sizinlə bərabərik. Bugün həftənin cümə günüdür və bu həftənin yekun proqramı ilə qarşınızdayıq. Amma yekun proqramımıza da yeni aya bir qədəm qoymuş olduq. 1 mart tarixindəyik və əlbəttə ki, günə davam edirsə bizim çox dəyərli həkim nevroloqumuz Hüseyn Sultanov bizimlə bərabərdir. Çox maraqlı bir mövzu ətrafında danışacaq, düzdür. Xoş gəlmişsiniz. Quru meyvələr var burada. Bundan qabaq izlədiniz, eşitdiniz Şafa xanım nələr dedi. Bir çay da süzdü sizə. Rahat-rahat bu quru meyvələrdən dadaraq çayınızdan için bir də şuuraltı düşüncələrimizin həyatımıza təsirindən danışmaq istəyirik. Çünki şuuraltı düşüncələrimizin həyatımıza nə kimi təsir ola bilər və o bizi real həyatımızda nələrə aparıb çatdıra bilər. Bax, bu mövzu ətrafında istəyirik sizinlə bir balaca söhbətə başlayaq. Çox ciddi bir mövzudur, mən deyərdim. Həsi ciddi? Çox, bəli. Çox, yəni, əhəmiyyətli, ciddi, böyük, həcmli bir mövzudur. Yəni, O zaman başlayaq mı? Kim düşünübdü bu mövzunu? O zaman başlayaq mı? Başlayaq məmnuniyyətlə. Hüseyin bəy, ümumiyyətlə bu şuuraltı düşüncələr bizim şuuraltımıza hardan daxil olur? Aldığımız informasiyalardan mı, həyatımızdakı insanlardan mı? Hardan gəlir və bizi narahat edir və Elnur dediyi kimi niyə narahat edir? Vallahi düzün deyim, hələ ki mən onu bilmirəm dünyada, çünki onu heç kim bilmir. Müxtəlif nəzəriyyələr var. Belə bir nəzəriyyə var ki, əgər Jung düşünsək, bizim şuur altımız ham bütün insanlarınki bir ümumidir. Yəni və biz oradan müəyyən bir kanallar vasitəsilə bu toxunulan, ölçülə bilən kanallar deyil təbii ki, bu mücərrəd bir anlayışdır. Ki biz o şuur altıdan qidalanırıq, ilham alırıq, informasiya alırıq, bizi yönləndirir və s. və ilaxır. Başqa bir nəzəriyyə var ki, o hər kəsin ki bir fərdi, bir belə deyək egosu var, şuur altısı var və ondan da yuxarı dərində, belə deyək ki, biz ora təsir edə bilirik və o da bizə təsir edə bilir. Bunun təbii ki, bir psixoloji mexanizmləri var və əslində mən sizə deyim ki, bu nəzəriyyələrin hər birini sübut edən təbii ki, tədqiqatlar var, elə sadəcə nəzəriyyə deyil və bu istiqamətlərlə çalışan
psixoloji məktəblər var ki, hər birinin özünü bilirsiniz də müxtəlif psixoloji məktəblər var. Və o hər birinin öz nəzəriyyəsi öz və o nəzəriyyənin üzərində işləyən mexanizmi var. Şüuraltı düşüncələrin həyatımıza təsirindən danışırıq elə deyil mi? Və bu şüuraltı sadə şeylərdən. Yox, baxın, şüuraltı düşüncələri ümumiyyətlə tənzimləmək olurmu? Xeyr, onlar bizi təmzimləyir. Aha. Belə deyərdim mən. Amma Hüseyin bəy, onlarla bağlarımızı kəsə bilərik də. Yəni bu mümkündür. Niyə kəsirik ki? Lazımsız düşüncələr daxil olar. Bir dipçəyi siz kökündən necə ayrı saxlaya bilərsiniz? Saxlayarsınız da 3 gün, 5 gün o da solar yedər, düzdürmü? Əgər siz bir tülpanı dipçəkdə əkirsinizsə, bu daha uzun müddət qalacaq. Nəinki tülpanı kəsib suya qoyursunuzsa. Yenə də suya qoyursunuz ki, müəyyən mənada qidalansın. Xeyr, bu elə bir ümumi bir bütöv bir sahədir. Onu bir-birindən ayrı eləmək olmur. Sadəcə olaraq biz bəzən şuur altımızı dinləyib ona belə deyək, başa düşə bilərik, anlaya bilərik, qismən anlaya bilərik və həyatımızda olan bəzi şeyləri ona görə tənzimləyə bilərik. Mis nümunə gətirin. Siz tutalım sabahları hər gün işə gəlirsiniz, düzdürmü? Artıq sezonun sonudur və siz yorulmuşsunuz, səhər yuxudan dura bilmirsiniz. Amma həmin bu sezonun sonu vaxtı, Elnur deyir ki, biz komanda ilə gedirik Qusara dağa gəzməyə. Amma səhər saat 5-də durmaq lazımdır. Siz budinlik vurmadan da səhər 5-də yuxudan qalxırsınız. Bunu şuur altı idarə edir, düzdür mü? O bizə, o bizi motivasiya edir, o bizi yönləndirir, o bizə öz istəklərini bildirir. Bizim istəklərimiz oradan gəlir və biz onu filtr eləyirik. Öz təcrübəmizlə filtr eləyirik, ictimai qaydalarla filtr eləyirik. Sizcə şüuraltı düşüncələr neqativləri çoxdur, yoxsa pozitivləri çoxdur? Yəni, insanı gələcəyə doğru təkan verən amilləri daha çoxdur. Baxın, şüuraltı üçün neqativ-pozitiv deyilən bir şey yoxdur. Niyə? Axı, bizim qorxularımız var, Hüseyin bəy. Şüuraltımızda qorxular yerləşir. Qorxularınız sizin inanclarınızdır. O daha səthi səviyyədir. Şüuraltı daha dərin səviyyədir və qorxularınız sizin inanclarınızdır. Misal üçün, deyirsiniz ki, pilləkanlardan düşərkən sürahilərdən yapışmaq lazımdır. Siz belə inanırsınız. Amma bir 15 yaşında bir oğlan uşağı sürahilərdən dörd-dörd tutmadan pilləkanları dörd-dörd düşür. Mən daha dərin qorxuları deyirəm. Misal üçün, psixoloji qorxuları deyirəm. Daha dərin. Onlar psixoloji qorxular, sizin qorxu sandığınız məqamlar, onlar inanclar səviyyəsindədir. Onlar daha səthi səviyyədədir. Bizim davranış səviyyəmizdə olan qorxulardır. Onlar heç şuur altına gedib çıxmırlar. Onlar gündəlik formalaşır, itir, yeniləri yaranır. Amma biz özümüzü şüuraltımızla kodlaya bilərikmi? Biz özümüzü necə kodlaya bilərik? Biz şüuraltımıza təsir eləmək üçün ya bizim yanımızda güclü bir mütəxəssis olmalıdır, biz onunla psixanaliz səviyyəsində işləyə bilməliyik və yaxud da ki, biz səhti səviyyədə özümüzü kodlaya bilərik ki, müəyyən davranış modellərimizi dəyişərək, müəyyən bir bilinçlərimizə və inanclarımıza təsir edib, gündəlik həyatımızı konfortlu və daha gözəl edək. Şüuraltı düşüncələrin dərində olduğunu dediniz və mən avtomatik, yəni o səti və dərin dediniz, belə bir şey düşündüm ki, o zaman şüuraltı düşüncələr bizi özümüzdən asılı olmayaraq idarə edə bilərmi? Edir də. Edir də. Edir də, bəli. Bizim yaşadığımız bir çox şeylər, onlar şüuraltımız tərəfindən, şüuraltının tərəfindən gəlmiş sifarişlərdir. Bəziləri onların gündəli həyata keçir, bəziləri 10 illiklərdən sonra. Misal üçün, mən tam etiraf edim, mən çox uşaq yaşlarımdan bugün dayandığım kanalı, bugün dayandığım yeri öz şüuraltımla kodlamışam və bugünü yaşayıram. Bəli, ola bilər. Halbuki bu illər arasında, illər içində mənim yadımdan çıxmışdı Hüseyin bəy. Sonra nə bilim, hardasa 15 il öncənin mən söhbətini deyirəm sizə ki. Ona görə biz deyirik ki, bəzi siz arzu edəndə, bəzi şeylər planlaşdıranda onu vərəqə yazın, vərəqə yazdıqdan sonra oxuyun, təkrarlayın ki, o müəyyən mənada sizin şüuraltınıza otursun. Sonra siz onu, şüuraltı onu hansı mexanizmlərlə həyata keçirəcək, siz onu heç bilmirsiniz. Sadəcə olaraq biz arzu edəndə, bir şey istəyəndə biz onu dərhal istəyirik və o dərhal biz əldə edə bilmədiyimiz üçün mən deyirəm ki, bax, mən bugün axşam quru meyvələr düzəldəcəm. Bilirəm, elə gözünüz bayaqdan ondadır, bilirəm. Sonra başlayıram ki, yox, mən o quru meyvələri düzəltmək üçün gəlir aparat alam, əmin xüsusi vasitələ, reseptim biləm, o qədər meyvə alma və başlayıram maniyələri düzməyə də artıq, düzdürmü? Amma mən onu istədikdə, mən onu şüuraltıma atıram, yox, mən o qədər istəməliyəm ki, quru meyvə düzəltməyi, bacarmağı, bax, bu sənət xoşuma gəlir.
onu şuur altına atıram və sonra şuur altı onu məni, mənim bilmədiyim yollarla məni onun üçün xüsusi cihaz almağa vadar edir, onun haqqında reseplər oxumağa vadar edir və ola bilər ki, mən bir müddət sonra onu həyata keçirə bilərəm. Bu, böyük arzulardan da söhbət gedirəm. Mən yine onun nümunəsində elə deyim ki, siz ola bilər uşaq vaxtı aparıcı olmaq istəmişsiniz, onu arzu eləmişsiniz, həmin vaxt o həyata keçiriləsi olmayıb. Siz gitmişsiniz başqa ixtisaslarınızda, təhsiliniz başqa sahədə olub. Eynən. Və uzun bir yol keçmişsiniz, o yolun içində müxtəlif təcrübələr toplamışsınız və amma şuur altınız sizi... Ora yönləndirib. Bəli, müəyyən bir şansları gözləyirdi ki, bax, müəyyən bir... vasitələr olsun ki, onlar üst-üstə düşsün zamanla falan, siz gəlib o yerə çatırsınız. Şüuraltı düşüncələrdən danışırıq və bugün o qədər maraqlı mövzulara keçir aldıq, dərin qat, səti qat dedik, yaxşılıqlardan danışdıq və özünün, insanın özünü idarə etməsindən danışdıq. Bu arada yadıma düşən bilirsiniz nədir? Bu arada yadıma düşən əslində biz layihəsidir. Bəli. Çünki mütəmadi olaraq bizim şüuraltımızda, düşüncələrimizdə bizə miras qalmış milli mənəvi dəyərlərimiz vardır. Vaxtı zamanı gələndə özümüzdən asılı olmayaraq biz artıq bunun bizə məxsus olduğunu hiss eləmiş, duymuş oluruz. Bu da bizim geri gəlmiş arxaik şüuraltımızdır. Şuur. Bizim artıq qədim ənənələrimiz. İndi mən də bax bunların unudulmaması üçün elə mövzumuzdan da üst-üstə düşdüyü üçün yaradıcı heyətimizdən bir xahişim var ki, əslində bizim çox maraqlı, yeni çəkilmiş bir buraxılışı var ki, məncə Hüseyin doktor elə danışdığımızdan tam olaraq üst-üstə düşəcək deyə bu buraxılışı bir daha sizə təqdim edək. İzləyin, sonra təbii ki, bu barədə də müzakirəmiz olacaq. Xoş gəlmədi. Yağmadı, yağmadı, yağanda da bütün sahəni su bastı. Məhsul zəif oldu. Baqqala, qəssaba, hodaqçı olan borcumu hələ verib qutara bilməmişəm. Allah böyükdür o kişi. Bir çarəsini tapıb yoluna qoyaraq. İnşallah. Allahdan ümid üzülməz. Olmayan yerdə öküzün birini satıb bütün borcumu ödəyə bilərəm. Allah kərimdir, amma mənə dərd olan başqa şeydir. Bəs dərd elədiyin nədir? Bacım oğlu Vəli. Vəli? Başıma xeyr. Nə olub ki? Səhər alaturan çağı gördüm onu. Sapma sağlam idi. Əli də tərkində harasa gedirdi. Bacım səhər ertə gəlmişdi. Xeyirdir mi? Uşağın güzarandan narahatdır. Ev tikirdilər, ilpiz gəldi, evi tikib axıra çatdıra bilmədilər. Elə bir növrə atıldı, yarım da qaldı. Yazıq uşaq. Atası sağ olsaydı, ona yer eləmişdi indi. Allah rəhmət eləsin. Külfət böyük, ata evi də balaca. Qardaşlar da evlənəsi çağda. Gecə gündüz əlləşib vuruşur, əlini hər işə qoyur ki, daxmanı tiksin. Bir dayı kimi mən də əl tuta bilmirəm. Dərd eləmə, düzələr. Bir fikrim var, baş tutsa kömək eləyə bilərəm. Nə fikirdir? Rəhmətli atam deyərdi ki, dişin ağrıyır dişçiyə, başın ağrıyır loğmana, məsləhət lazım olanda axsaqqal yanına gedərlər. Allah rəhmət eləsin. Düz deyib. Deyirəm, mən gedeyim kənd axsaqqallarının yanına. Qəziyyəni onlara nəql eləyim. Bəlkə bir xeyri olan, bir yolunu göstərələr. Yaxşı fikirləşmirsən, Akiş. Mən gedim. Get, mən də birazdan gələrəm. Əssalam, nələküm, ağalar. Ay, əleyküm, əssalam. Xoş gördük. Xoş gördük, xoş gün görəsən. Allah ömrünüzü uzun eləsin. Sağ ol, var ol. Ağalar, dedim sizdən bir məsləhət alın. Rəhmətli atam deyərdi ki, axsaqqal olan yerdə dərdə çarə tapılar. Ay Allah sənə ato rəhmət eləsin. Nə dördün var, buyur görək. Bacım oğlu ev tikəsi idi. Elə bünövrəni təzəcə atmışdı ki, pis gün özünü çatdırdı.
Evi tikib axıra çatdıra bilmədi. Allah bilən məsləhətdir. Pis günün ömrü az olar. Allah ağzından eşitsin. Yazığın ata evi balacaydı. Külfət də böyük, narahatlıq çox olurdu. Kəntxuduya demişdim. Dedi, qazıyadır. Qazı da dedi, bu il əl tutmağa xəzinədə pul azdır. Ona görə dedim, sizlərdən məsləhət alın. Bir məqamını göstərəsiniz. Necəsə bu yetimə əl tutmalıyam. Əvvəla Allah ürəyəcən versin. Sonra da ki, neyinirsən kəntxudanı, qazını? Bu boy deyil, dura-dura. Hə də, əvvəl evin içi, sonra çölü. Yəni, deyirsiniz, kənddə elə bir adam var ki, əl tutsun kiməsə? Eşitməmsən, belə bir misal var. Deyirlər ki, el bir olsa dağ oynadar yerindən. Hı? Hə, illərdir. Kəndimizdə yeni ev tikilmir deyə. Yəqin sənin xəbərin yoxdur. Elimizin atababadan qalan gümüş tökmə adəti var. Gümüş tökmə? Bəli. Obada xana tikiləndə hər kəs gücü çatandan gümüş ayırıb bünövrə üstə gedərdi. İmkanı olan da bənnaya pay aparardı. Hörgü istəsə gümüş pul qoyardılar. Ev sahibi də orada yığılan gümüşdən bir neçəsini ayırıb evin bünövrəsinə atardı ki, yurdu bərəkətli olsun. Yəni narahat olma. Bir də ki, üz-üzdən utanmasın. Sıxılmasın deyə bir dərin qab qoysun hörgü üstünə, səhər durub görəcək, bütün ehtiyacları qarşılanır. Bəli. Allah el-obanı var eləsin. Məni də, füqəranı da böyük yükdən xilas elədiniz. Hələ qədim zamanlarda el birliyi çox problemləri həll eləyərdi. Gümüş tökmə ənənəsi bu birliyin təzahürlərindən biri idi. Əgər kənddə kimsə ev tikdirmək istəsə, elin xeyr duası, dəstəyi özünü çox gözlətməzdi. Əgər maddi səbəbə görə evin tikintisi ləngisəydi, ağsaqqallar kəndə səs alardılar. Və tikilən binanın üstünə bir saxsı qab qoylar, kənd cəmatda gücü çatan sikkələri oraya gətirib, burada uzaqlaşardılar. Bunu adətən ona görə eləyirdilər ki, ehtiyacı olan insan utanmasın. Ev hazır olandan sonra isə ev sahibi ilk qonaqlar kimi ağsaqqalları evə dəvət eləyər, onlara çay süfrəsi açardı. Şüuraltımızda kodlaşan, unutmaqda olduğumuz, amma unutmağa qoymadığımız əslində biz layihəsini təqdim etdik. Çünki bu layihə bizə bəzən unutmaqda olduğumuz yenidən özümüzü tapmağa və özümüzü yenidən bərpa etməyə, yenidən ayıltmaq üçün çox gözəl layihələrdən biridir. Və əlbəttə ki, mən bilirəm ki, hər birimiz bunu eşidə bilərik, gümüş tökmə adəti. Amma bunun nə olduğunu bilmirdik. Sən demə, doğrudan da bu xeyirxahlıq üçün belə bir adətlər də var idi. Kəşk ki, bu adət çox yaxşı adətdir. Bu adət yaşaya bilsəydi, yaşada bilsəydi. Amma indi də qalışın. İlk addım elə onu o haqda danışmaqdır, müzakirə eləməkdir, baxmaqdır. Mən də təşəkkür edirəm o layihəni yaradan komandaya. Yəni bu cəhddə güc tapıblar, zaman tapıblar, bunu edirlər bizim üçün. Unutduğumuz, bilmədiyimiz, babalardan eşitmədiyimiz, bəzi ya da xatırlamadığımız ənənələri öyrənirik. Gözəldir. Və öyrənlərək də bunu şuur altına yazırıq, elə deyilmi? Ümumiyyətlə, o keçmişdən gələn proqramlar, keçmişdən gələn bizim adətlərimiz, ənənələrimiz, bunlar da bizim o şuur altımıza oturur və yeni nəslin formalaşmasını, dünya nə qədər inkişaf etsə də, nə qədər texnologiyalar çoxalsa da və dünyamız cəld bir formada irəliləsə də, mən düşünürəm ki, hər bir xalqın özünə məxsusluğu, məhz onun o şuur altısında, bəli, şuur altısından gələnlərdən qaynaqlanır. Biz tamamilə hər şeyi silib atıb yeni bir müasir cəmiyyət qura bilmərik deyə düşünürəm. Yox, kökü olmayan, bayaq müzakirələdiyimiz kimin olmayan cəmiyyət, öz kökünü bilməyən, tanımayan, hardan gəldiyini, kim olduğunu bilməyən cəmiyyət necə inkişaf eləyə bilər? Müasirlik yaxşıdır, amma səni bu günə kimi, belə deyək, əgər bu günün uğurlu sayılırsa,
ki mən düşünürəm ki, misal üçün Azərbaycan xalqı üçün uğurlu sayılır. Bəli. Bizim öz dövlətçiliyimiz Bəli. Var, bizim öz sərhədliyimiz var. İndi şükür Allah suverenliyimiz bütövdür. Bu günə gətirən bizi ənənələrimiz var da, minillik yaddaşımız var da, düzdür mü? O ənənələr uğurlu olub ki, bizi bu günə gətirib çıxarıbdır və biz onun üzərində durmuşuq və özümüzü arxain hiss edirik. Və əlbəttə ki, onları seçib yaşatmaq lazımdır. Doktor, çox sağ olun gəldiyiniz üçün, minnətdaram. Cümə günümüzdə də bax, bu mövzuların hər birini sizə təqdim edərək istədik ki, yenidən günə davamı olan marağınızı daha da artıraq. Bizi izləyən tamaşaçılarımız, çox sağ olun ki, bu sevgini həftənin 5 günü bizə təqdim etmiş olursunuz. Və əlbəttə ki, hər cümə günündə də bizim çox dəyərli doktorumuz Hüseyin Sultana bizimlə bərabər çox maraqlı mövzuları müzakirə edirik. Nə yaxşı ki, varsınız. Və çalışaq ki, şüur altımızda bizi incitməyəcək, bizim yeni nəsillərimizə tövbə ola biləcək məqamları toplayaq. Negativlərdən və bizi negativə sürükləyən insanlardan özümüzü, sevdiklərimizi uzaq tutaq, xoş, sağlam bir həftə sonu keçirək. Yeni həftədə sağlıq olsun ki, yenidən görüşərik. Amma unutmayın ki, siz, əziz tamaşaçılarımız, günə davamı bizim ev Mebil Şəhərinin sponsorluğu ilə baxırsınız. Bəli, yenidən sizin qarşınızdayıqsa belə bir söz deyəcəm ki, ürəyinizdən sevgi, dilinizdən təşəkkür isə heç bir zaman əksik olmasın. Qismət olarsa yenidən görüşmə ümidi ilə deyirik.